22. əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Əliyev Ermənistanla razılaşmaq yox, Ermənistan haqqında razılaşma əldə etmək istəyir. Bunun iki yolu var. Ya məsələləri hərbi müstəvidə həll etmək, yeni razılaşma və çoxtərəfli müqavilə imzalamaq ya da Ermənistanı etiraz edə bilməyəcək vəziyyətə salmaqdır. Bu iddia ilə Erməni şeyhçi Vahram Atanasyan çıxış edib. Erməni şeyhçi qeyd edib ki, Ermənistanın nominal suverenliyi saxlanılacaq, lakin əməli qərarlar zaminlər tərəfindən veriləcək. Belə olan halda konstitusiya və normativ hüquqi aktların dəyişdirilməsinin qarantı Ermənistanın patronu olacaq. Azərbaycan isə regional müstəvidə həll edici və qərar verici güc olacaq. Qarabağda mövcud olmuş rejimin de yure ləğvi bu prosesdə ilk mərhələ idi. Bu prosesdə Ermənistanın ən zəif tərəflərindən biri də daxili qarşıdurmanın yaşanmasıdır. Siyasi deqradasiya dayandırılması Ermənistan öz-özünə çökəcək deyə Atanasyan bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycana təqdim etdikləri təklifləri açıqlayıb. Bu təkliflərdə iki məqam xüsusilə diqqət çəkir. Silahlara qarşılıqlı şəkildə nəzarət mexanizminin qurulması, sülh sazişinin imzalanması gecikəcəyi təqdirdə bir-birinə hücum etməmək haqda paktın imzalanması. Birinci təklif absurd səslənir. 44 günlük müharibədə Ermənistanın hərbi arsenalı böyük ölçüdə məhv edilib və hazırda Bakı-İrəvanın silah mənbələrindən tutmuş aldığı hərbi texnikaya qədər hər şeyə böyük ölçüdə nəzarət edə bilir. Bu situasiya fonunda Azərbaycan öz hərbi arsenalını niyə Ermənistanın üzünə açmalıdır? Nikol da anlayır ki, Bakı bunu etməyəcək. Lakin belə bir təkliflə sülhdən yana olan Ermənistan hərbi arsenalını da açmağa hazırdır, görüntüsü yaratmaq istəyir. İkinci təklif əslində Ermənistanın sülh sazişini imzalamayacağından xəbər verir. Mövcud şərtlərdə İrəvanın iki yolu var. Ya Bakının şərtləri ilə sazişi imzalamalı ya da prosesi bacardığı qədər uzatmalıdır. İkinci yol Ermənistan üçün təkcə dalan ölkə olaraq qalmaq yox, həm də hərbi müstəvidə gələcək təhlükələr vəd edir. İrəvanda düşünürlər ki, Qərbin dəstəyi azalarsa yaxud bölgədə xüsusilə Ermənistana hələ də manevr etməyə imkan verən mövcud şərtlər dəyişərsə, Azərbaycan problemlərin həllini hərbi müstəviyə keçirə bilər. Misal üçün, Bakı delimitasiya olunmayan sərhədi daha əvvəlki illərin xəritələrinə uyğun çəkmək, SSR-i dövründə ermənilərə əkin və otlaq adı altında bağışlanan ərazilərin ən azı sərhəd boyu hissəsinə nəzarəti bərpa etmək istəyə bilər. Paşinyanın tez-tez dilə gətirdiyi sülh sazişi imzalansa, Ermənistan kadastr sənədi əldə edəcək sözləri də bu kontekstdə təsadüfü deyil. Çünki sərhəd delimitasiya edilmədiyi, Bakı ilə rəsmi sülh sazişi imzalanmadığı müddətdə tarixi Azərbaycan torpaqları üzərində qurulan Ermənistanın legitimlik problemləri qalacaq. Paşinyan vəziyyətdən çıxış yolu axtarır. Həm mövcud şərtlərdə sülh sazişi imzalamaq istəmir, həm də silahlara nəzarət, hücum etməmək haqda pakt kimi gedişlərlə Azərbaycanın əl qolunu bağlamağı planlaşdırır. Hərçənd rəsmi Bakı dəfələrlə gündəmə gələn Ermənistana hücum edəcək iddialarını təkzib edib. Mövcud şərtlərdə bu ssenari o qədər də sərfəli görünmür. Buna rəğmən Paşinyanın irəli sürdüyü təkliflər Azərbaycan hücum edəcək iddialarını bəsləmək məqsədi də daşıyır. Ermənistanın baş naziri Nikol Paşinyanın təklif etdiyi Avrasiya İqtisadi İttifaqı inteqrasiyasının gələcək inkişafı üçün prioritetlər əsasən Rusiyanın yanaşmalarına uyğundur. Moskva onların həyata keçirilməsinə dəstək verməyə hazırdır. Bunu Rusiyanın baş naziri Mikhail Mishustin Avrasiya Hökumətlərarası Şurasının geniş tərkibdə iclasında çıxışı zamanı deyib. Yanvar ayından ittifaq orqanlarında sədrlik funksiyası Ermənistana keçib. Biz inteqrasiyanın gələcək inkişafı üçün sizin təklif etdiyiniz prioritetləri diqqətlə öyrənmişik. Onlar ardıcıldır və əsasən Rusiya tərəfinin mövqeyi ilə üst-üstə düşür. Biz əlbəttə ki, onların həyata keçirilməsi üçün hər cür dəstəyi verməyə hazırıq deyə Mishustin bildirib. Qeyd edək ki, Almatıda Ermənistanın sədrliyi ilə Avrasiya Hökumətlərarası Şurasının iclası keçirilir. Dəyərli izləyicilər, ölkə və dünya gündəmi ilə bağlı xəbərlər təqdim etməyə davam edəcəyik. Öz fikirlərinizi şərh bölümündə qeyd etməyi unutmayın. Sağlıqla qalın.